Rusya Xarici İşlər Nazirinin muavini Sergey Verşinin Türkiyəli həmkarı Burak Akçapar ilə Qarabağ və Suriye ətrafındakı vəziyyəti müzakirə ediblər. APTV xəbər verir ki, bu barədə Rusiyanın BMT-dəki daimi nümayəndəliyi məlumat yayıb. Tərəflər həmçinin taxıl müqaviləsini müzakirə edib. Hər iki tərəf qlobal ərzaq təhlükəsizliyinin təmin edilməsinin və ehtiyac olan ölkələrə lazımi dəstəyin göstərilməsinin vacibliyini vurğulayıb. Həmçinin regional böhranların siyasi və diplomatik yolla həllinə alternativin olmadığını qeyd ediblər.